Siyezəndə qadın qətlə yetirilib. Rayon prokurorluğuna 28 yaşlı Şəbnəm Mustafazadənin öldürülməsi barədə məlumat daxil olub. Araşdırma zamanı 21 yaşlı Səfər Mustafazadənin bacısı Şəbnəm Mustafazadəyə bıçaqla xəsarət yetirməklə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Qonşular baş vermiş hadisənin onlar üçün də gözlənilməz olduğunu bildiriblər. Əla adamdılar, təmiz adamdılar. Nə deyim, valla oğru deyirlər, yol kəsən deyirlər. Hamısı yaxşı adamlardır. Əlbəttə hevsilənirəm, mən hiç dünəndən deyəcə özümə gələməmişəm. Valla hiç gözlənilməyən şey. Uşaq cavan uşaqdır. İndi necə yaranır, necə yaranır? Bu uşaq çox belə... Çox tərbiyəli bir insandır. Onu görünür, mənim vallaha. Mən də bilmirəm, əvvəlcədən bilmədim sözləri demək istəmirəm. İndi yəni ola bilər heç bu hadisəni gözləmək olmaz. Nə baş verib, nə olub onda bu müddətdə. Faktla bağlı Siyezən rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Səfər Mustafazadə iş üzrə şübhəli şəxs qismində tutulub. Emin Kərimov, Elmin Bayramlı, Xəzər Xəbər.